Münxen Təhlükəsizlik Konfransı çərçivəsində Azərbaycan və Ermənistan liderlərinin hər kəsin gözü qarşısında açıq müzakirə aparması özlüyündə müsbət addımdır. Bunu CBC-yə müsahibəsində Amerika Birləşmiş Ştatlarının Heritage Fondunun xarici siyasət mərkəzinin rəhbəri Luke Coffey deyib. Onun sözlərinə görə Azərbaycan prezidenti İlham Əliyev bu debatda bir çox məsələdə Paşinyandan üstün olduğunu nümayiş etdirib. Məncə o debatda çox uğurlu idi. Əlbəttə onun ingiliscəsi Paşinyandan çox yaxşı idi. Eyni zamanda çox inandırıcı məsələlər ortaya qoydu. Bəzi tənqidçilər hər iki tərəfin vəziyyəti izah etmək üçün tarixə qayıtdıqlarından şikayətlənir. Amma bilirsiniz, İlham Əliyev kimi 200 əvvələ istinad etmək başqa, Paşinyan kimi 2000 il əvvələ qayıtmaq isə tamamilə başqa şeydir. More than 2000 years ago like Prime Minister Paşinyan did. So Amerikalı analitik deyir ki, bu debat Dağlıq Qarabağ münaqişəsi barədə həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması baxımından Azərbaycanın uğuru sayıla bilər. Əgər münaqişə barədə heç nə bilməyən bir insan bu debatı izləsə, o Azərbaycanın narahatlığını və mövqeyini başa düşə bilər. Münaqişənin mərhələli həlli indi mümkün olan ən ciddi imkandır. Sözün açığı, mən Paşinyanın danışıqlarında mikroinqilablar etməsi və s. qarışıq fikirlərini anlamadım. Bütün bunlar çox çaşdırıcı və inandırıcı deyil. ATƏT-in Minsk qrupunun sabiq Amerikalı həmsədri Richard Hoagland CBC-yə açıqlamasında bildirib ki, Azərbaycan və Ermənistan liderlərinin Münxen debatını tərəflərin yeni bir təması və müzakirə aparması baxımından müsbət addım saymaq olar. Prezident İlham Əliyevin buradakı çıxışı isə ölkənin tanıdılması istiqamətində də yaxşı imkandır. I think any time that the leaders of Azerbaijan and Armenia Düşünürəm ki, hər dəfə Azərbaycan və Ermənistan liderləri üz-üzə oturmağı bacarırsa, bu müsbət məqamdır. Çünki bu, dialoqu davam etdirir. Onlar hansısa məlumat mübadiləsi edirlər. Bu, o demək deyil ki, mütləq bundan sonra böyük bir şey baş verəcək. Amma özlüyündə müsbət addımdır. Məncə, hər dəfə İlham Əliyev beynəlxalq səhnədə Azərbaycanı təqdim edirsə, bu çox müsbətdir. Bu, Azərbaycanın dünya xəritəsində yerini tutmasına səbəb olur. That's very positive. It puts Azerbaijan on the world map. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı sabiq səfiri Robert Sekuta da Ermənistan və Azərbaycan rəhbərlərinin Münxendəki görüşünü və müzakirələri müsbət adlandırıb. One of the things that's really important is for the leaders of the Hər iki liderin dialoqu davam etdirməsi çox vacibdir. Bu münaqişənin həllini tapmaq üçün uyğun atmosfer yaratmağa kömək edir. Dağlıq Qarabağ münaqişəsi çox uzun müddətdir davam edir və çox sayda insanın həyatı bahasına başa gəlir. Çox sayda insan qaçqın və məcbur köçkünə çevrilib. İndi münaqişənin həllini tapmağın əsl vaxtıdır. Həm sədrlə texniki məqamların həlli ilə bağlı pozitiv atmosfer yaradır, amma münaqişənin həlli ona cəlb olunan tərəflərdən asılıdır. Robert Sekuta bildirib ki, Münxen konfransında prezident İlham Əliyevin çıxışı və keçirdiyi yüksək səviyyəli görüşlər ümumilikdə Azərbaycanın beynəlxalq nüfuzuna müsbət təsir edir. Eyni zamanda ölkənin dünya xəritəsində öz layiqli yerini tutmasına təkan verir. Dəfa Şəhlayı, Esmira Əliyeva, Rüfət Ələkbərov, CBC.